yayımı Baksel'in desteğiyle izleyirsiniz. İlk növbədə təbrik etmək istəyirəm rəqibimizi. Həm yaxşı qələbə ilə, həm yaxşı oyunla bizə gəldikdə məncə çox danışılası bir şey yoxdur. Düşünürəm ki, komanda ilə çox danışacaq. Yəni, bu oyun çox şey verdi mənə, çox şey gördüm bu oyunda. Və demək olar ki, oyunun ilk 20 dəqiqəsində demək olar məğlub olduq oyunu, amma qalan hissədə, qalan vaxtlarda yəni istərsəm rəqib daha özünə inamlı idi və istər-istəməz bizim üçün çətinlik yarandı ki, hücumları qurmaqda, amma yəni rəqibin oyunu öz yerində, amma öz komandamda, belə deyək, yəni öz futbolçularımda çox şey gördüm və nəyə daha çox diqqət ayırmaq, nəyin üzərində daha çox işləmək üçün düşünürəm ki, yəni mənim üçün çox vacib bir oyun oldu.